Pandemiya dövrü olduğundan bir çox ölkələrə gediş-gəliş mümkün deyil. Sərhədlərini turistlərə açan ölkələrdə isə COVID-19 pasportunun tələbləri ilə bağlı müəyyən şərtlər insanları daha çox daxili turizmə üst tutmalarına səbəb olub. May ayından etibarən istirahətini bölgələrdə keçirənlərin sayında artım var. Daxili turizmə artan tələbat qiymətlərə də təsirsiz ötüşməyib. Son monitorinqlərimiz, son belə araşdırmalarımız göstərir ki, müəyyən regionlarda qiymət artımı var. Popüler istiqamətlərdə otellər qiymətləri qaldırıblar. Dövlət Turizm Agentliyi olaraq biz xüsusi bir platforma yaratmışıq. Daxili turizmin təşviqi üçün bu Macara yaxındadır platformasıdır ki, harada ki insanlarımız müxtəlif əslində büdcəli istirahət növləri, müxtəlif səfərləri, marşrutları, turizm məhsullarını seçə bilərlər. Yəni öz büdcələrinə uyğun hansısa bir səfər özləri üçün təşkil edə bilərlər, əldə edə bilərlər. Turizm şirkətindən bildirildi ki, şimal, şimal-qərb və canı bölgəsinə axın daha çoxdur. Avqust ayına kimi həftə sonları əksər otellər doludur. Qiymətlər isə bu günlərə və otellərin xidmətinə görə dəyişir. Bölgələrə bir nəfərlik qiymət 35-40 manatdan başlayır. Bu, yəni səhər və axşam yeməyi bazasındadır və üzü yuxarı, harcısı 70 manat, 80 manat, belə deyək. 2+1, 5 ulduz meymanxanada 120, 140 manat arası dəyişir. Əlbəttə, burada paket şəklində təklif olunan turlar, deməli, 75 manat təşkil edir ki, bu da bir gecə 2 günlük paketlərdir. Böyük bir tələb var və əslində tələb təklifi üstələyir. Çox hallarda, məsələ, insanlar qiymət məsələlərindən narazı qalırlar. Amma hər bir halda biz baxdığımızda görürük ki, demək olar ki, həftə sonları bütün o dediyimiz təsisatlar dolu olur. Pandemiya xarici turizmə mənfi təsir göstərsə də, yerli turizmin inkişafını labüd edir. Mütəxəssislər bildirirlər ki, bölgələrdə otellərin sayının və xidmət səviyyəsinin artırılmasına ehtiyac var. Epidemioloji vəziyyət pisləşmədiyi təqdirdə 2021-ci ildə daxili turizmdə 50% artım olacağı proqnozlaşdırılır.